Salam əziz izləyicilər. Bu günləri mən sizə Səbrə xanımı təqdim etmək istəyirəm. Səbrə xanım bizə iki gözündə də gelişmiş kataraktəli müraciət edib. Və bugünkü üçün gelişmiş katarakta iki gözündə də görməsinin itirməyini gətirib çıxardı. Bu günləri biz Səbrə xanımın gözündə əməliyyat planlaşdırırıq və istəyərdim ki, əməliyyatdan öncə Səbrə xanım öz fikirlərini sizə bildirsin. Məndə katarakt idi, bir varısı idi. Geciktirdiyimə görə bu günləri Ruslan doktorun yanına əməliyyata gəldim. İnşallah əməliyyatım uğurlu keçər. Əziz izləyicilər, bu günləri Səbrə xanım profilaktiki baxışa gəlib. Onun əməliyyatından artıq bir həftə keçir. Bugünkü üçün şükürlər olsun, artıq Səbrə xanımın iki gözündə də 100% görmə var. Səbrə xanım bizə müraciət edəndə iki gözündə də yavaş-yavaş görməsinin zəifləməsi və körlüklə gelmişti. Bize müraciət ederken iki gözünde de görmesi yüz önünde barmak sayıydı. Bu videonun məqsədi ondadır ki, eğer vaxtında müraciət etməsinizsə, bu mirvari suyun fəsadlarına ve geri dönmez körlüğü getirip çıxarda bilər. Ona göre de vaxtında müraciət etmək lazımdır ki, sonradan gözəl nəticələr olsun. Mən Ruslan həkimi ona göre seçtim ki, onun insan pərvərliyinə görə, onun insanla yaxşı rəftar elədiyinə görə mən onun yanına gəlib müraciət elədim. Mənim gözlərimin heç biri görmürdü. Dünya işığına həsrət qalmışdım. Heç vaxtı da inana bilmirdim ki, mən hər şeyi görə bilərəm. Ona görə də sizdən xahiş edirəm ki, balalarım, oğlan, bacılarım, qardaşlarım, sizdən xahiş edirəm ki, bu vəziyyətə düşməmiş qabaqcadan gəlib həkimə müraciət edəsiniz. Ona görə ki, onun əlləri var olsun, onu ucadan uca olsun. Həkimə öz təşəkkürlərimi bildirirəm.